Salam əziz izləyicilər. Mətanət İskəndərlinin keçmiş gəlini Canana 1-ci vitse-prezident Mehriban Əliyevə müraciət etdi. Ayın 25-i məhkəməmdir. Uşaqlarımın taliyi həll olunur. Təmiz qəlbli gözəl analar dua edin. Hakim ədalətli qərar versin. Körpələrim və mən əziyyət çəkirik. Ataları da evləndi, hər zaman istədiyi arzusunu çatdı. Yeni həyat yoldaşı ilə yaşayır. Uşaqlarım daya ilə yaşayır. O da deyir, mənim üçün çox çətindir. Uşaqlar saat 4-ə qədər yatmırlar. Qızınız deyir, sizi istəyir, köprü edir. Sizinlə görüşəndən sonra... Hörmətli vitse prezident ədalət simvolu Mehriban Əliyeva sizə müraciət edirəm, sizdən xahiş edirəm. O ki, obyektiv səbəblərə görə həyat yoldaşımla rəsmi qaydada ayrılmışıq. 3 az yaşlı övladımız var. Onlar 6, 8 və 12 yaşındadırlar. Ana qayğısına ehtiyacı var və bir çox səbəbləri gətirərək Mehriban xanıma müraciət etdi.